əgər hansı bir namərd gülləsi, hansı bir terrorçu gülləsi məni həyatdan götürərsə, mənim özüm də, mənim evlatlarım da müstəqil Azərbaycanın yaşamaz yolunda qurban olmağa hazır. Peyğəmbər və Ali Peyğəmbərə salavat zikr edin inşallah. Allahumma salli ala Muhammad və Ali Muhammad.
Qəbir sandığı əhli, bədvaris, divaris, şəhidlər, ölkə şəhidləri, Kərbəla şəhidləri ruhlarının şad olmasına salavat zikrinə inşallah. Allahummə səlli ələ Muhammed və ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil aləmin və bihi nəstəin və huvə xayrun nəsirin və muin. Əziz və mühtərəm zəvvarlar, əziz Azərbaycan xalqı, İnşallah mən kiçik bir 5 dəqiqə sizin vaxtınızı alım. Hava da gündə inşallah qardaşlarımızla söhbət edəyəm. Onlarla bəhrəmənd olacağıq. Amma mən bir şey demək istəyirəm ki, gecə fikirləşirdim bu mövzu haqqında ki, yəni şəhidləri yad edəmək. Zaman-zaman tarixləri keçir. Elə şeylər var ki, bu tarixdə unudulur. Hansı əzəmətli hadisə olursa olsun, hansı işlər olursa olsun, baxırsan ki, zaman keçdikcə, məkan dəyişdikcə, modernizm dəyişdikcə bu şeylər unudulur, gedir. Amma yeganə müqəddəs işlər var ki, mənəvi işlər var ki, onlar unudulmur. Bir neçə iş var həyatda. Onlardan biri şəhidlikdir. Yəni, şəhidlik unudulmayan bir dənə amildir. Unudulmayan bir dənə işdir. Unudulmayan bir dənə məqsəddir. Niyə? Əgər unudulan bir şey olsaydı, Allah-u Teala müqəddəs kitabında deməz ki, şəhidlər ölmürlər. Diridirlər, bizim yanımızda neynirlər, ruhuzlanırlar, lakin siz bilmirsiniz, siz bunu başa düşmürsünüz. Odur ki, necə ki Kərbəla şəhidləri, 1400 ildə İmam Hüseyn əleyhissalamın hadisəsi bir gündə var, nə qədər istəyirlər tarixi əgər varaqlasanız, nə qədər istəyirlər dağıtsınlar, nə qədər istəyirlər İmam Hüseyn əleyhissalamı unutsunlar, nə qədər istəyirlər ki, insanlar unutsun bu mövzunu, amma unutulmayıb, İmam Hüseyn əleyhissalam bir gündə var, olub da ta qiyamətə qədər olacaq. Eyni şəhidlər də İmam Hüseyn əleyhissalamın siması. Yəni İmam Hüseyn əleyhissalam Allah tərəfindən höccət və məsumdur. Amma şəhidlik də bu cür məqam. Çünki şəhidlikdə bir mənəviyyat var. Niyə unudulmur? Ona görə unudulmur ki, şəhidlikdə bir mənəviyyat var. İlahi düşüncə var, ilahi əxlaq var. Çünki insan nə vaxt şəhid olur? O vaxt şəhid olur ki, bütün dünyəvi bağlardan qırıldığı zaman. İnsan nə vaxt dünyəvi bağlardan qırılır? O zaman ki, Allahın qoyduğu qanunları, Allahın qoyduğu vacibatları, Allahın qoyduğu bütün şuuru hiss eləyir və dünyadan çəkilir, neynir, şəhidlik məqamına gedir uşaqlar. Tarixdə nə qədər var, döyüşlərə baxsam, müsəlman döyüşlərinin çoxunda elə bir şəxslər olublar ki, özlərini fəda eləyiblər, amma bir ordunu qoruyublar. Eyni zamanda da Mübahim və İbrahim, Mübariz İbrahimov və Xəlil qardaşımız, yəni biz, Mübariz qardaşımızın şərəfinə bu turu çıxartmaqda məqsədimiz, yəni Məşəd ziyarətini etməkdə məqsədimiz başqa bir şey deyil. Fəqət şəhidlərin unudulmaması və gənc nəsilə, bundan sonra bizdən olan nəsilə, əlhamdülillah burada əksəriyyətimiz gənclərdir və inşallah İmam Rıza əleyhissalam, o da şəhiddir. İmam Rıza əleyhissalamı gedirik ziyarət eləmək, Allahın özəti gedirik ziyarət eləmək. Amma biz buradan çıxış eləyən zaman ki, mübarizin adı ilə, şəhid mübarizin adı ilə gəlmişik, çıxış eləyirik. Məqsədimiz nədir? Biz unutmadık mübarizi, ölkəmiz unutmadı mübarizi, Türk xalqı unutmadı mübarizi və təbliğat eləməkdə də məqsədimiz budur ki, bizdən sonra da gələcək nəsil və bizlər bizdən sonra gələcək nəsil, bizim övladlarımız mübariz və mübariz kimləri unutmasınlar. Və məqsədimiz, ikinci məqsədimiz budur ki, biz bura gəlməkdə, bu ziyarəti etməkdə, mübarizin adına ziyarətimizi çıxartmaqda dəfələrlə, bundan qabaqda da bizim eş səfərinin turu 18 aprel döyüşlərinin şəhidlərinin şərəfinə çıxmışdır. Yəni bunların bizim məqsədimiz nədir? Məqsəd bundan ibarətdir ki, bizlər həmişə varıq və torpaq üçün, vətənimiz üçün, dinimiz üçün, Allahımız üçün həmişə şəhid olmağa hazırıq və olacağıq da. Bütün mənəvi bağlara yönələcəyik, dünyəvi bağlardan neynəyəcəyik, uzaqlaşacaq. İnşallah ki, mübarizin gördüyü bu iş mübariz kimiləri yetişdirəcək. Və bizim məqsədimiz də budur ki, bizlər, bizim övladlarımız mübariz kimilərini eynəsən yetişdirir. Allah bizləri həqiqətən qiyamət günü şəhidlərlə məşhur qərar versin. Amin. Allah bu şəhidlərimizi, ölkə şəhidlərimizi, 20 yanvar şəhidlərimizi qiyamət günü Kərbəla şəhidlərlə, xüsusən İmam Hüseyn ağayla məşhur qərar versin. Amin. Amin. Atdığımız bu addımda hərənin niyyətini Allah bilir. Atdığımız bu addımda hər bir addımımızı Allah qiyamət günü ali addımlardan qərar versin. Amin ilahi. Allah sizləri və kimlər bu yolda nə xidmət edir? Başda ek səfəri olmaqla niyyətimiz pak din Allah üçündürsə, Allah bu niyyətimiz üçün ali qərar versin. Amin ilahi. Və mən neçə illərdir bu şirkətlə çalışıram.
qardaşım Kərbəlayı Fəxri Həsənov. Tanıyırsınız əksəriyyətiniz, tanımayanlar da tanısın. Heç səfərinin sahibidir, neçə illərdir ki bu şirkəti işlədir və mən də çox sorular qoşulsam da bir neçə illərdir ki qardaşla çalışırıq, həm dostluğumuz var, həm şirkətdə bir yerdə həmkarımız var, işləyirik. Çalışdığı qədər qardaşımız vətən üçün, millət üçün, dini üçün, Allahı üçün xidmət edən qardaşımız. Və bizlər də bu şirkətin adından həmişə bu vətən üçün, bu millət üçün, dinimiz üçün həmişə xidmət etməyə hazırdır. Allah sizlərdən razı olsun. Peyğəmbərə ucalı salam olsun. Allahummə salli ala Muhammed və ali Muhammed. Ümumiyyətlə gələk, xalqımız gələk, xalq gələk keçmişdir. İmam Hüseyin demiş ki, bizim qəcək imamımız var, ərəmimiz var, bir mucizəsində demişdi ki, İmam Hüseyin buyurmuşdu ki, şəhid ölümsüz yaşayır. Bizim bu şəhidlərə xatirdir ki, biz bu rahat yaşayırız, bu şəhidlərimiz. Olmasaydı biz bu gün nəzərdə rahat olmazdık. Allah hamısına rəhmət edəsin, Allah sizlərə nəzərdə rəhmət edəsin. Peyğəmbər cəmalı kəmalına salavat zikr edir. Allahummə səllə alə Muhammed və ali Muhammed. Bir Kərbəla Allah hər özə nəsib eləsin. Kərbəla ziyarətində olanda Allah vücudu bir bəla eləsin. Bəşir Nəcəf ağanın görüşünü gördü. Bəşir Nəcəf ağa bir gözəl cümlə işlətmişdir. İstəyirəm inşallah qısaca olsa xidmət özə ərz eləyəm. Deyir, Allah Səddam Hüseynə ləyəni lənət eləsin, yerin cəhənnəmdə şədid qərar versin. İmam Hüseyn əleyhissalamın dövründə idi ki, bir neçə, özür istəyirəm, gəldi o hərəmin yaxınlığına, bir neçə rəngdə abid şəxslərdən, alimlərdən var idi, müştəhidlərdən var idi. Gəldi İmam Hüseyn əleyhissalamın hərəmində nə qədər zəvvarlar var idi, hamısını çıxartdı çölə. Deyir, əlindəki deyir, silahını qoymuşdu çiyninə, orada əsirlərin də içində bir neçə dənə məqamı böyük deyir, abidlər, alimlər var idi, müştəhidlər var idi. Bəşir Nəcəf ağaya həmən bu ağa söhbət edir. Bəşir Nəcəf ağa da zəvvarlar söhbət edir. Dedi, gəzişdi əsirlərin qarşısında. Dedi, mənəm Hüseyn, yoxsa o da Hüseyn. Bir nəfər ki, heç kəs deyir, dillənmədi qorxudan, bir nəfər çıxdı, dedi, o da Hüseyn. O da Hüseyn başladı bunu deyir, güllə baran eləməyə deyir. Bədənin bütün eşitliş yolu, dünyasını dəyişdi. İkinci dəfə yenə də sual ərz elədi. Dedim, mənəm Hüseyn, yoxsa o da Hüseyn. Bir nəfər də çıxdı, dedi, o da Hüseyn. Bunu da öldürdü, hamısını götürürlər, apardılar. Zindana bu alim yatdı. Dedə Allah, bu iki ki şəhid dünyadan getdi, bizim aramızdan getdi. İstəyirəm bunların yerini mənə göstərəsən. Bir yatdım yuxuda gördüm, gördüm İmam Hüseyn əleyhissalam ki, Kərbəlada necə qanın içində idi, gəldi. O birinci ki var idi ya, demişdi, o da Hüseyn. Dedi, bunu aparın 72 şühadələrin şəhidlərindən bir yerdə basıb dəfin edin. Götürdülər, apardılar bunu həmən o yerə. Dedi, bu ikinci ki şəhid olan var idi, onu götürün, mənim sinəm üstündə də. Dedi, mən yaxınlaşdım İmam Hüseyn əleyhissalama, dedim, ağacan, axı bunların ikisi də şəhid oldu. Dedi, görüm, onu niyə şəhidlərin içində dəfn elətdirdin, bunu isə sinövün üstündə şəhid elətdirdin. Dedi, o birinci ki ölən var idi, bilmirdi aqibət nə olacaq. Bu ikinci ki bildi ki, onu ki şəhid elədilər, o görə-görə şəhid ölmə getdi deyə, onun yeri mənim sinəmdədir.
Akşam olur, hasret büyür, dağ olur. Big bu dağlarda kurşun atsan çır olur. Sen oğlunu geri dönmez sayan annem. Ben ölünce belki vatan sağ olur. Sen oğlunu geri dönmez sayan annem. Ben ölünce belki vatan sağ olur. Belki dağlar duman duman savrulur. Belki sesim çığlık çığlık.